Cenap Sedr. Ben sonda bir megamat okunmak isterdim. Ben düşünürüm ki bu hakta sizin məlumatınız var. Ve Nizami Gəncəvinin sözleriyle bitirmek istedim. O demişdi ki, bütün müxtəliflərimizi nəzərə alsaq, hətta ümidlə baxsaq təbiətə, bizim ümidlərimiz hətta bulutlu, bulutla dolu bir səmadan günəşin çıxmasına qədər gətirib çıxara bilər bizi. Sizə, canım sədir, çox uğurlu və məhsuldar konferans arzu edərdim. Çox sağ olun, canım sədir. Siz indiki vəziyyəti çox hər tərəfli təqdim etdiniz. Təqdimata görə isə təşəkkürümü bildirirəm. Ölkəm haqqında, Azərbaycan haqqında gözəl sözlər söylədiyinizə görə təşəkkürümü bildirirəm. Bəli, Azərbaycan neft və qaz sənayesinin demək olar ki, dünyada bu ehtiyatların hasil edən ilk ölkə olmuşdu və bunu da siz qeyd etdiniz. Buna görə isə təşəkkürümü bildirirəm. Və OPEC kimi təşkilatın kürsüsü arxasında olmaq belə çətin vaxtda asan bir iş deyil və bütün üz dövlətlərin bu sahədə olan dəyişlərə qarşı tədbirlər görmək üçün qətiyyətli addımlarına ehtiyac var və siz də onu qeyd etdiniz ki, neftin bir bareli 40 dollara qədər çatmışdı. Bu vəziyyətdə indi yaşayırıq və bu sahədə olan üz dövlətlərin təcrübələri çox vacibdir. Hər bir ölkədə belə bir bazarda fəaliyyət göstərmək üçün təcrübələri var və biz bu təcrübələrdən istifadə etməliyik. Təşəkkür edirik isə bir daha. İndi isə zahitərləri Cənab Nazir Pərviz Şahbazova Cənab Səfrə sözü vermək istərdim. O, COVID-19 böhranında yaranmış çətinliklər, çağırışlar haqqında məlumat verəcəkdir bizə. Təşəkkür edirik enerji sahəsində. Çox sağ olun, Cənab Sədir, Səfir Şəfiyev. Təşəkkürümü bildirəm sizə, söz verinizə görə. Və mən sizə bu çox mötəbər İclasda iştirak etmək üçün məni dəvət etdiyinizə görə təşəkkür bildirirəm. Bəli, bu forumda oradan da çox yerinə düşdü, çox vacib bir məsələ ətrafında, aktual bir məsələ ətrafında təşkil edilmişdi. Eyni zamanda bütün iştirakçılara, natiqlərə öz salamlarımı göndərirəm. Bu müzakirələrdə iştirak edən bütün şəxslərə təşəkkür bildirirəm. Eyni zamanda xüsusi təşəkkürlərimi cənab Məhəmməd Barkindoya, OPEC-in baş katibinə çatdırmaq istərdim. Bəli, dünyada müxtəlif proseslər gedir və o bizimlədir. Buna görə ona təşəkkürümüzü bildiririk. Eyni zamanda biz onu bilirik ki, o yalnız OPEC-in baş katibi deyil. Eyni zamanda OPEC Plus, OPEC Plus'un da baş katibidir. Və ona görə də biz ona və bu OPEC Plus'da iştirak edən bütün ölkələrə, dövlətlərə də təşəkkürümüzü bildiririk və bu platformadan, bu imkandan istifadə edib sizin yerinə yetirdiyiniz cənab baş katib çox peşəkar səviyyədə tərzdə yerinə yetirdiyiniz bütün işlərə görə təşəkkür bildirirəm. Bəklə, mövzumuzə qayıtdıqda Cənab Baş Katib Barkindo öz çıxışında OPEC-in fəaliyyəti haqqında məlumat verdi və mən də bu imkandan, bu fürsətdən istifadə edərək OPEC Plus fəaliyyətləri haqqında danışmaq istərdim və Azərbaycanın orada rolu haqqında danışmaq istərdim.
Bekle, bu mövzuya geçmezden önce onu belirtmek isterdim ki, belli, pandemiya çok gergin bir prosesti. Çok çetin problemler yaradan bir prosesti. Ve hamımız bu hayatı yaşayır. Ama hamımız ümidvarız ki, gördüğünüz kimi, hamımız ümidvarız ki, biz getgide bundan, bu problemlerden çıkış yolu tapacağız. Ve biz bunu artık görürüz. Dünyanın her bir yerinde bu baş verecek ve baş verir ve görür ki bu problemler idare olunan problemlerdi. Ama aynı zamanda çok ağla batan bir sual yaranır. Yaxşı, bundan sonra ne baş verecekti? Xüsusilə de enerji meselelerine dikkat yetirsek, ben onu demeliyim ki, enerji ictimaiyyəti bu məqamda gələcəyi görmək istəyir. Enerjinin gələcəyi nə olacaqsa, enerji sahəsində keçid necə olacaqsa, bunu görməyə, qabaqcadan proqnozlaşdırmağa çalışır ki, nə baş verəcək gələcəkdə enerji sahəsində olan keçid zamanı. Əlbəttə ki, pandemiya zamanı neft bazarı, xüsusilə də neft bazarı çox bir neçə çox ciddi problemlərlə üzləşmişdi və cənab baş katib demək olar ki, hamısını sadaladı. Amma yenə də icazənizlə mən də bəzi məqamlara toxunum. Əgər hətta təkrarlasam belə, amma çox önəmli problemləri, çox gərgin problemləri qeyd etmək istərdim. Və bu ümumi iqtisadiyyatın resesiyasıdır. Eyni zamanda aşağı neftə olan tələbat dövründə yaşayırıq. Eyni zamanda neftin qiymətinin aşağı düşməsi dövründə yaşayırıq. Və OPEC Plus'un Mart ayının əvvəlində yerinə yetirdiyi bəzi fəaliyyətləri qeyd etmək istərdim. OPEC Plus üzv dövlətləri arasında olan o sazişi qeyd etmək istərdim. Və bu saziş nəticəsində, yəni o dövrdə saziş bağlananda vəziyyət çox pisləşmişdi və uyğunlaşma mexanizmlərinin sayı çox az idi o dövrdə və belə mexanizmlərə daha çox mexanizmlərə ehtiyac var idi. Üzr istəyirəm. Və beynəlxalq neft bazarına uyğunlaşma mexanizmlərinin olması lazımdır. Və hamımızın başa düşdüyümüz çox önəmli bir nəticə, çıxartdığımız bir nəticə oldu ki, OPEC Plus'un bu konkret məsələdə önəmi var imiş. Və ona görə də bütün bu çətinliklərin olması, pandemiya zamanı olması bizi presidenti olmayan neftin qiyməti və tələbatı sahəsində olan güclü sarsıntılar dövrünə gətirib çıxartmışdı. Və eyni zamanda bu dəyişikliklərin yerinə yetirə biləcəyimizi təmin edən mexanizmlərin olmaması daha da çətinləşdirmişdi. Və eyni zamanda bu sahədə investisiya qoyuluşu, rentabellik məsələləri zərbə almışdı, maliyyə itkilərə bu gətirib çıxartmışdı. Beləliklə, aprelin 12-si OPEC Plus bir razılaşmaya gəldi və bu dəyişikliklər uyğunlaşma mexanizmləri ortalığa qoydu və qəbul etdi. Bunun nəticəsində müəyyən iş görülmüşdü və işin də nəticələri artıq hamı üçün sir deyil.
öz effektini vermişdi. Bu çətin dövrdə cənab baş katib qeyd etdiyi kimi bizim hamımız anladıq ki OPEC Plus'un gələcəkdə rolu nə dərəcədə önəmli olacaqdı və olmuşdu da və eyni zamanda bu təsisadın aktiv rolu gələcəkdə nə dərəcədə önəmli olacaqdı neft bazarında xüsusilə də və ona görə də mən düşünürəm ki bu təsisatın genişlənməsinə ehtiyac var. Daha çox hasil edən ölkələr bu təşəbbüsə qoşulmalıdır. Və pandemiya dövründə, bu çətin dövrdə biz əksər ölkələrin maraqlarını, maraq göstərməklərini yüksək qiymətləndirdik. Tək OPEC Plus'un fəaliyyətində deyil. Bu ölkələr könüllü şəkildə təşkilata qoşulmaq niyyətində idilər və bu ölkələrlə mən düşünürəm ki, yaxından əməkdaşlıq etməliyik. Ona görə ki, onların hasilatı müəyyən azalmalara məruz qalmışdı. Təxminən rəsmi olaraq 9.7 milyon bareldən söhbət gedir bugün. Amma tək bu deyil. 2 dəfə bundan artıq da azalmadan söhbət gedir. Və bu həmin dövr üçün çox böyük bir nailiyyət idi və mən OPEC Plus'un katibliyinin rolunu qiymətləndirmək istərdim və zatəliləri Məhəmməd Barkindonun xüsusi baş katibin səylərinə qiymətləndirmək istərdim. Və biz artıq qeyd etdiyimiz kimi ...2020-ci il üçün nəzərdə tutulmuş prognozlar sevindirici deyil. 400 milyard investisiya kəsiri enerji sektorunda gözlənilir və eyni zamanda istehlakçıların xərclərinin təxminən 1 trilyon dollar civarında kəsilməsi, azalması gözlənilir. Eyni zamanda xərclərin 25-30% qədər azalması gözlənilir. Bu enerji sahəsində fəaliyyət görən təşkilatların eyni zamanda BİP-in nümayəndəsi də buradadır. Bizim dostumuz cənab doktor Aslanbəyli də təsdiqləyər kəşfiyyat və hasilat sahələrində xərclərin 25-30% qədər azalması gözlənilir. O da təsdiqləyər bunu və bütün bunlar bizi çox çətin vəziyyətə gətirib çıxarmışdı. Əgər biz mənfəət itkiləri qlobal olaraq neft və qaz sektorunda götürsək, 2020-ci il üçün götürsək, bu 1.8 trilyon ABŞ dolları civarında proqnozlaşdırılır bəzi ekspertlər tərəfindən. Əlbəttə ki, bu vəziyyətdə risk var ki gələcəkdə bu sahəyə sərmayələrin çatışmamazlığı ilə biz üzləşə bilərik bu sənayedə, bu sahədə. Və əgər şist neft hasilatında azalma, onun hasilatının azalma bazarı stimullaşdırdı son bir neçə ay ərzində. Uzun müddətli götürsək, əgər qiymətlər 50 dollardan aşağı civarında qalsa, bu beynəlxalq neft bazarına başqa tərəfdən zərbə vurmuş olacaqdır. Və mən qaz sektoruna toxunmaq istərdim. Qaz get-gedə
Karbonhidrojenler menbe kimi önem kazanır, daha çok önem kazanır ve onun sebepleri mənim gəlir çok basitdir. Birinci növbədə bu enerji mənbəyi daha ekoloji baxımından az zərərlidir ve bundan başka dünyada büyük gaz ehtiyatları var ve nəql olunma məsələsi de həll olunmuşdu. Eyni zamanda onu qeyd edeyim ki, çok geniş boru kəmərləri şəbəkəsi var ve maye təbii gaz ehtiyatları da çoxdur ve gaza olan qiymət əvvəlki kimi de deyil. Ve bu enerji mənbəyini en önemli komponentlerden birine çevirir gelecekte enerji sahasında. Ve bütün bu üstünlükleri nezere alarak bu enerji mənbəyinin bütün üstünlükleri nezere alarak gaz təəssüflə qeyd etməliyəm ki, global gaz istehlakı olan prognoz aşağı doğrudur. Təxminən bu il ərzində 4% azalma gözlənilir təbii qazın istehlakında global. Eyni zamanda mən ətraf mühitlə bağlı və ekoloji məsələlər haqqında da danışmaq istərdim. İqlimin dəyişməsi ilə xüsusilə. Pandemiyanın nəticəsində bu iqtisadi artımın ləngiməsi ətraf mühitin yaxşılaşmasına gətirib çıxartmışdı. Karbon qazlarının bu il 8%-ə qədər azalmasına gətirib çıxartmışdı. Bu 2,8 gigatondan söhbət gedir. Dünyada yer kürəsində heç bir konfrans və standartların tətbiqi daha sürətlə effekt verə bilməzdi. Və eyni zamanda başqa misallar da burada gətirmək olar. Məsələn, əgər biz Avropa İttifaqının şəbəkə layihəsini götürsək, belə layihələri, bu layihəni biz salamlayırıq. Bu layihə böyük sərmayə quruluşunu nəzərdə tutub, növbəti 10 il ərzində təxminən 1 trilyon avronu nəzərdə tutulmuşdur. Bunun məqsədi 2050-ci il üçün sıfır tullantılar hədəfinə nail olmaqdır. Bu çox iddialı bir plandır, amma indi sual yaranır. Nə daha vacibdir? İqtisadiyyatı inkişaf etdirmək ya yaşıl Avropa İttifaqının yaşıl sazişini icra etmək daha vacibdir? Ona görə də bu sual kifayət qədər çətin bir sualdır, amma buna baxmayaraq bu suala biz mütləq cavab tapmalıyıq. Mən eyni zamanda bərpa olunan enerji mənbələri haqqında da məlumat vermək istərdim. Və onu deməliyəm ki, bərpa olunan enerji elə bir enerji növüdür ki, ona olan tələbat düşmür. Tələbat 1% artmışdı son vaxtlar. Və bərpa olunan enerji mənbələrinin qiymətlərinin aşağı düşməsi, günəş enerjisi üçün 80%, külək üçün, sahil küləyi üçün 29% son illər ərzində bu rəqəmlərdə azalmanı nəzərə alsaq, belə layihələr icra olunduqda
əsas qiymətli müqavilələrin imzalanmasına və bu sahədə olan şəbəkələrin daha üstün vəziyyətə düşməsinə gətirib çıxaracaq və bu da enerji, müxtəlif enerji mənbələrində bu sahədə öz yerini tutacaqdır. Və belə enerji növünə olan, yəni bərpa olunan enerji mənbələrinə olan bu tələbatın 1% civarında artması nə baxmayaraq pandemiya və iqtisadi tənəzzül zamanı biz avadanlığın istehsalında olan çətinliklər, azalmalar və tikinti, bu sahədə olan tikinti işlərində olan azalmalar, gecikmələr, investisiya qoyuluşun azalması 2020-ci ildə bu sahədə olan xüsusilə də günəş enerjisinin gücü 10% aşağı düşəcəkdir. İndi isə mən milli perspektivadan baxacağım və bərpa olunan enerji mənbələrinin Azərbaycanda inkişafı haqqında danışmaq istərdim. Azərbaycan Respublikasının prezidentinin cənab İlham Əliyevin rəhbərliyi altında Azərbaycan qarşısına hədəf qoymuşdu ki, bərpa olunan enerji mənbələrinin payı bütün Azərbaycanda istehsal olan elektrik enerjisində artırsın. 2030-cu il üçün 30%-ə qədər çatırsa. Bugün onun payı 17%-dir. Elektrik enerjisinin istehsalı sayəsində 17%-dir. Bura böyük su elektrik stansiyaları da daxildir və bura daha çox günəş və külək enerjilərini əlavə etmək nəzərdə tutulub gələcəkdə və bununla da Azərbaycanın elektrik enerjisi istehsalı gücünü artıraraq 1200 megavat, minimum 1200 gigavat səviyyəsinə qədər çatdırmaqdır ölkədə. Və bunun üçün biz yeni qanun hazırlamışdıq bərpa olunan enerji mənbələri sahəsində və bu da çox yeni təcrübələr, ən yaxşı təcrübələr yol açır Azərbaycan qanunvericiliyində, eyni zamanda biz iki pilot layihənin icrasına başlamışdıq. Onların ümumi gücü 440 megavatdır, 200 günəş enerjisi və 240 megavat külək enerjisi üçün. Bu iki layihə bütün çətinlərə baxmayaraq, bu müddət ərzində çətinlərə baxmayaraq, pandemiya ilə bağlı, iqtisadi tənəzzüllə bağlı, ləngimələrə baxmayaraq bu layihələr inkişaf edir və biz düşünürük ki, üzümüzə gələn payız aylarında bu layihələrin əsaslarının qoyuluşunu nəzərdə tutmuşuq. Onu da qeyd edim ki, son illər ərzində biz bir neçə çox ciddi layihələrə imza atmışdıq enerji sahəsində. Həm ölkə daxili, həm də biz bir neçə beynəlxalq və regional layihələr yerinə yetirmişdik və burada qeyd olunduğu kimi bu Cənub qaz dəhlizidir, digər neft və qaz layihələridir. Düşünürəm ki, bu haqda biz sonra da danışa bilərik və sonda giriş sözlərimdə onu demək istərdim ki, Azərbaycan enerji keçid ölkələri arasında bu indeksdə, BMDB ölkələri arasında birinci yer tutmuşdu. Bu, onu bir daha
Onu göstərir ki, Azərbaycan qətiyyətlə dayanıqlı, gələcəyin dayanıqlı enerji istiqamətində qətiyyətlə addımlayır. Çox sağ olun, cənab nazir. Çox gözəl nitq oldu. Biz bərpa olunan enerji, alternativ enerji mənbələri ilə bağlı çox sual almışıq və o sualların çoxuna siz öz çıxışınızda cavab verdiniz. İndi isə biz növbəti natiqlərə keçəcək. Bir balaca görüşümüzün enerjisini artırmaq istərdim, tempini artırmaq istərdim. Növbəti natiqə söz verməzdən öncə mən xahiş etmək istərdim ki, hər çıxış edən 5-10 dəqiqədən artıq danışmasın. Ondan sonra sual-cavab sesiyasına keçəcək və bu sual-cavab sesiyası daha maraqlı keçməlidir. YouTube-da Azərbaycan dilinə tərcümə təmin olunmuşdu. İlk dəqiqələrdə bəzi problemlər var idi, texniki problemlər. İndi şükür Allaha ki, səs gedir, tərcümə gedir. İndi isə cənab Aslanbəyliyə sözü vermək istərdim. Cənab Aslanbəyli ən böyük özəl neft və qaz hasilatçısı kimi BP Kəşfiyyat və Hasilat şirkətinin təmsilçisi kimi öz sözünüzü deyin. Buyurun. Çox sağ olun, mənim. Təşəkkür edirəm. Yaxşı eşitdim sizi. Cənab Zatəliləri, cənab başkatib, cənab Barkində, cənab Şəfiyev, Səfir Şəfiyev, cənab Nazir Şahbazov. Təşəkkür edirəm sizə. Bəli, belə çok möhtəbər icvasda iştirak etmək üçün mənim böyük bir şərəfdir. Cənab moderator dediyi kimi 5-10 dəqiqə ərzində danışacağım. Qısaca olaraq, özəl sektordə olan, üzrə də neft sahəsində olan çətinlər haqqında danışmaq istərdim və Azərbaycanda, bu regionda olan pandemiyada yaranmış problemlər haqqında danışmaq istərdim. Əsas iki tektonik hadisələr baş vermiş neft sahəsində 2020-ci ildə. Birincisi, Avropa neft və qaz majorların buraxışıdır. Və eyni zamanda 2020-ci il üçün sıfır tulantlara nail olmaq. Və BP fevralın 12-sində ödəli üzərinə götürmüşdü və Total Shell və digər şirkətlər də buna qoşulmuşdu. İkincisi, bu prezidenti olmayan neft qiymətinin aşağı düşməsidir, kəskin aşağı düşməsidir və biz düşünürük ki, bu COVID pandemiyasının nəticəsi olmuşdu. Və neft və qaz sahəsi indi hal-hazırda özünü xilas etmək rejimində fəaliyyət göstərir. Və BP də elan etmişdi ki, BP enerji sahəsində çox fəal tədbir görür. 5 öhdəlik üzərinə götürübdür sıfır tulantlar üçün həm şirkətin öhdəlikləri nöqtəyi nəzərindən, həm də sağlamlığın saxlanması üçün. Bu fəaliyyətlərimizin azaldılması, məhsullarımızın karbon intensivliyinin 50% azaldılmasıdır. Eyni zamanda məhsullarımızın yandırılması, həcminin azaldılması, metanın ölçülməsi, bütün saytlarımızda ölçülməsi və aşağı karbon bizneslərə keçid. Və BP-nin gələcəkdə bu Xəzər dənizində olan biznesini nəzərə alaraq bütün bu məqsədlərə nail olmağa planlaşdırırıq. Və əlimizdən gələn edəcək ki, bunlara nail olaq. Və gələcəkdə biz daha aşağı karbon tulantlarına nail olmalıyıq və daha enerji səmərəli nail olmalıyıq. Eyni zamanda biz buna daha geniş sənaye iştirakçıları ilə, eyni zamanda Azərbaycan Respublikasının Energetika Nazirliyi, SOKAR və digər maraqlı tərəflərlə birlikdə nail ola bilər. Eyni zamanda biz hörmətli natiqlərimiz pandemiyanın bizim fəaliyyətlərimizə qlobal olaraq təsir haqqında danışdılar və bəli, mən də onu təsdiqləyirəm ki, bu biznesimiz üçün müəyyən, əməliyyatlarımız üçün müəyyən çətinlər yaratmışdı və bu imkandan, bu fürsətdən istifadə edərək mən bütün tərəflərə, Azərbaycan hökumətinə xüsusilə Nazirlər Kabinetinin operativ qərargahına xüsusilə təşəkkürümü bildirmək istərdim ki, bu çox prezidenti olmayan çətin bir vaxtda bizə dəstək oldular və eyni zamanda
bütün ön cəbhədə fəaliyyət göstərən, işləyən, dənizdə işləyən bütün personalımıza təşəkkürümüzü bildiririk bu çətin vəziyyətdə. Eyni zamanda biz Azərbaycanda bütün bunlara baxmayaraq öz layihələrimizi çox yüksək səmərəliliklə davam etdirdik və buna görə səyləri olan bütün tərəflərə təşəkkürümü bildirirəm. Və bundan başqa, onu da qeyd edim ki, biz AÇQ-dan bütün barellər neftləri global bazarlara çatdıra bilmişdik və düşünürük ki, normal ticari göstəricilərə nail ola biləcək və bütün neft qiymətinin təsirlərini nəzərə alsaq, mən düşünürəm ki, neft qiymətinin aşağı düşməsinin təsiri çox istiqamətlərdə özünü göstərmişdir. Likvidin aşağı düşülməsi, satılma qiymətinə təsir və təklif tələbatın balansının pozulması idi. Və 2030-cu ilə qədər kapital büdcələrinin əsaslı məsələn büdcələrin aşağı düşülməsi, biz BP-də 20-25% yaxın təxminən 2,5 milyard dollar aşağı düşməsini planlaşdırırıq. Bundan başqa bütün sərmayeçilərin 66%-ə qədər dividendlərin aşağı düşməsi planlaşdırılır. Eyni zamanda bəzi layihələrimiz ləğv olunmuşdur, bəzilərinin təxirə salınmışdır. Eyni zamanda işçilərin sayının aşağı düşməsi planlaşdırılır. Və mən bilmirəm, əslində bu enerji sahəsində müəyyən keçid dövrünə imkan açacaq yoxsa yox. Və vaxtı nəzərə alaraq onu qeyd etmək istərdim ki, BP bütün ətraf mühitlə bağlı olan əsas məqamları nəzərə alaraq hökumətimizlə işləyərək, əməkdaşlıq edərək üzərinə götürdüyü bütün öhdəlikləri yerinə yetirməyə söz verir. Eyni zamanda gələcəkdə karbondan azad olan gələcəyi təmin etmək qərar vermişdi və buna nail olmaq üçün biz əsas iki sahə haqqında danışacağıq. O sahələrdən biri Xəzər dənizinə əsaslanmış rəqabətlikdir. Bütün şirkətlər əsas məsafələr büdcəmizlərini azaldılmışdırlar. Və bu azalmalar gələcəkdə daha intensiv olacaqdır. Və BP hökumətlə, SOCAR və tərəfdaşlarla işləmək istəyir. Bütün təchizat zəncirində işləmək hazırdır ki, Xəzər dənizi hövzəsində gələcəkdə kapital baxımından daha yüksək səmərəliyə nail ola bilək. Və bu günlər ərzində xərcləri azaltmağı planlaşdırırıq ki, bu sahə daha rəqabətli olsun və qlobal müstəvidə öz yerini itirməsin. Və bu yeni texnologiyaların cəlb edilməsidir, yeni əməliyyat üsullarına keçiddir, yeni əməkdaşlıq üsullarıdır, rəqəmsal texnologiyaların daha çevik fəaliyyət üsullarına keçməkdir və bundan başqa tullantıların sıfır tullantılarına gəldikdə bizim Xəzər dənizi hövzəsində olan əməliyyatlarımızın ən aşağı regionda aşağı karbon tullantıları ilə səciyyələnmişdir və eyni zamanda biz mövcud olan aktivlərimizin karbon izlərinin aşağı salınması və eyni zamanda qarşımıza qoyduğumuz o sıfır tullantılar məqsədinə xidmət edəcəkdir. Və sonda daha çox konkret layihə fəaliyyətləri haqqında danışmaq istərdim Azərbaycanda və sonda konkret olaraq bu layihələr haqqında danışacağım. Biz ACE platformasının tikintisini davam etdiririk. Bu, AÇQ layihəsinin yeni platforması 6 milyardlıq bir layihədir. Buna baxmayaraq bizim tikinti qrafikimizə COVID təsir etmişdi. Buna baxmayaraq 2023-cü ildə o platformadan ilk NFT gözləyirik. Eyni zamanda Şəfaq Asiman quyusunun 2020-ci ilin birinci kvartalında uğurla tamamlamışdıq və Eymekin bütün qalan işlərin bu ilin sonuna qədər yerinə yetirilməsini düşünürük. Eyni zamanda Abşeron Dayasu fəaliyyətlərinin də yerinə yetirilməsini gözləyirik və bu ilin sonuna qədər bunun yerinə yetirilməsini gözləyirik. Eyni zamanda D32 yataqlarının seismik görüntülərinin əldə olunmasından nail ola bilmişdik, Kürtündə iş görülmüşdü və eyni zamanda Cənub qaz dəhlizi layihəsi də bildiyiniz kimi qrafikə uyğun yeni etilmişdi və bütün bunları nəzərə alaraq onda qeyd etmək lazımdır ki, neft və qaz sahəsində prezidenti olmayan bir dövrdür. Amma buna baxmayaraq çox qürurla
biz bu reaksiyaya qarşı olan cavab tədbirlərimizi qeyd etməliyik və buna görə bütün hökumətə, hökumət qurumlarına, SOKAR'a, bütün tərəfdaşlara buna görə təşəkkür bildirirəm. Suallara da açığam. Təşəkkür edirəm, Bəxtiyar müəllim. BP'nin Azərbaycandakı fəaliyyəti haqqında suallar var idi və onlara siz cavab verdiniz və siz qeyd etdiniz ki, BP Azərbaycanda növbəti 30 il ərzində üzərinə götürdüyü öhdəlikləri yerinə yetirməyə hazırdır, bu tullantıların azaldılmasıdır və s. Biz hələ qayıdacaq. Hələ sizdə düşünürəm ki, öz şərhlərinizi verməyə imkan yaranacaqdır. Mikrofonunuzu söndürün zəhmət olmasa, növbəti natiqimizə sözü veririk. Professor Brenda Schaffer'ə verirəm. O mənim çox yaxın dostumdur. Artıq 20 ildir ki, biz birbirimizi tanıyırıq. Xahiş edirəm. 5-10 dəqiqə ərzində danışın və sual və cavab sesiyası zamanı da daha çox danışma imkan yaranacaqdır məsələlər haqqında və neft haqqında çox danışdıq. Bəlkə indi qaz haqqında, qaz, təbii qaz haqqında, bu məsələlər haqqında, yəni böhran zamanı danışaq. Təşəkkür edirəm, cənab Səfir, cənab Səfir Şəfiyev, baş katib Barkindo, cənab Şahbazov. Azərbaycanda bu tədbirdə iştirak etməkdən çox böyük qürur hissi keçirirəm. Təşəkkür edirəm sizə ki, iştirak edirsiniz. Qaz haqqında. Bəli, iştirakçılar ümumilikdə bu sahədə olan tələbatın aşağı düşməsini qeyd etdilər. Amma əslində təbii qaz bu COVID-19 böhrandan bir qalib kimi çıxdı. Ona görə ki, proporsional olaraq neftə baxanda təbii qaza olan istehlak tələbat artmışdı və mən düşünürəm elektrik enerjisi istehsalçıları bunu seçərək və eyni zamanda mütənasiblik baxımından, faiz baxımından və bərpa olunan enerji mənbələrini götürsək, daha üstünlük verməyə başlamışdılar. Və mən düşünürəm ki, biz deyə bilərik ki, təbii qaz bərpa olan enerji mənbələrinin yaxşı dostuna çevrilmişdir. Və ona nəzər almalıyıq ki, ABŞ çox böyük, nəhəng enerji bir bazarıdır dünyada və o qaz həcmlərinin aşağı düşmüş, salmışdı və COVID-19 dövründə buna baxmayaraq enerji istehlakı artmışdı və maya təbii qazı götürsək, əslində maya təbii qazı COVID-19 böhranı zamanı ucuzan tərəf olmuşdu. Yəni aşağı neft qiymətləri daha bahalı istehsalçıları daha yaxşı vəziyyətə saldı kimi fikirlər söyləyə bilərik və eyni zamanda bu maya təbii qaz istehsalçıları da bununla razılaşa bilər. Ona görə ki, qaza olan daha aşağı qiymət və ona olan tələbatı nəzərə alsaq, bu maya təbii qazının komersiya baxımından istehsalını çətinləşdirə bilər. Amma bu tək komersiya məsələləri deyil. Eyni zamanda ola bilər ki, bu pandemiyadan sonraki bu müəyyən davranışlarda dəyişikliklər ola bilər. Ticari müharibələr və çox maraqlı təchizat zəncirləridir. Bu Çin və ABŞ arasında olan bu müharibədir və eyni zamanda əsas enerji mənbələrinin dənizdən olması və gələcəkdə təbii qazı və maya təbii qazın perspektivlərini yaxşı edir. Azərbaycan üçün, hə, ABŞ üçün o qədər də yox və digər oxşar hasilatçılar üçün. Və digər məsələlər, bu Xəzər dənizində olan layihələri götürsək, bu qaz dəhliz layihəsini götürsək, bu yəni boru kəmərləri üçün mövcud olan, təchizat boru kəmərləri üçün mövcud olan bu şərait ola bilər yaxşılaşmışdır. Amma bir tərəfdən ABŞ-ın maya təbii qaz gücləri
nədən ibarətdir? Bu bazarın likviditetinə necə təsir göstərmişdi? Enerji təhlükəsizliyi məsələsinə necə təsir göstərmişdi? Və təchizatçıları hansı vəziyyətə saldı? Rusiyanı götürmək lazımdır. Və bütün bu aspektlər, məqamlar ABŞ-da olan maye təbii qazla bağlı olan vəziyyəti müəyyən təsir göstərir. Və qazın istehlakı bu müddət ərzində aşağı düşməmişdir və idxal perspektivləri hələ ki yüksəkdir. Avropada istehlak proqnozları ürək açandır. Eyni zamanda atom enerjisi və istehsalı və kömür istehsalında olan bu müəyyən çətinliklər təbii qazın istehlakını daha da yaxşılaşdırır. Bax belə. Təşəkkür edirəm sizə. Təşəkkür edirəm. Brenda. İndi isə qeyd etdiyim kimi suallar olsa biz sizə qayıdacağıq. Növbəti sözü cənab Robert Cutler'a verirəm Kanada'dan. Nəzər alın ki siz çox Avro-Asiya ölkələrində ekspertiniz. Bəlkə qeyri-OPEC ölkələrində enerji ilə bağlı olan problemlər haqqında danışsanız yaxşı olardı. Biz OPEC Plus ölkələri haqqında danışdıq. Siz Kanada'da yaşayırsınız. O da neft hasil açısıdır. Və bu nöqtə nəzərdən fikirlərinizi söyləsəniz yaxşı olardı. Zəhmət olmasa 5-10 dəqiqədən çox danışmayın. Və sonra sizdə daha çox fikir söyləmək üçün imkan yaranacaqdır. Buyurun, söz sizindir. Təşəkkür edirəm, cənab Səfir. Çox sağ olun, təşəkkür edirəm. Doğrudan da çətin bir dövrdə yaşayırıq. Cənab Nazirə, digərlərinə təşəkkür bildirirəm. Bəli. Kanada'nın NATO Assosiasiyası müstəqil bir mənfəətli təşkilat var kimi vesaire qeyd etmək lazımdır. Ve webinarın enerji məsələləri haqqında təşkil olunduğunu nəzərə alaraq Avrasiya ölkələrində olan enerji ilə bağlı məsələlərə toxunmaq istərdim. İstehlakçı Çin, Rusiya və Mərkəzi Asiyanın rollarını nəzərə alsaq, münasibətlərini götürsək, iqtisadi baxımından münasibətlər çox çətindir, eyni zamanda hökumətlər arasında olan müəyyən məsələlərdir. Bu pandemiya nəticəsində müəyyən sərhədlərin bağlanması və s. müəyyən çətinliklər yaratmışdır. Buna baxmayaraq hərbi əməkdaşlıq var. Rusiyada xam mallarının istehsalında daha texnoloji baxımından Çinlə ayaqlaşmağa çalışır. Çinin təbii qazına olan tələbatı aşağı düşmüşdü iqtisadi tənəzzülə görə və maye təbii qazın istehlakı artmışdı. Türkmenistan'a götürək. O da oxşar bir vəziyyətdədir. Mən düşünürəm ki, bərpa olunan enerji mənbələri istehlakı artacaq gələcək nəsillərdə və digər elektrik enerji istehsalı mənbələri aktuallaşacaqdır və Çinin istehlakı və istehsalı qeyri su və bərpa olunan enerji mənbələri istehlakı artması gözlənilir və bu qlobal təchizat zəncirini götürsək, tətbiq olunan sanksiyaları nəzərə alsaq, Qanqokda olan xüsusi vəziyyəti nəzərə alsaq, bu indiki vəziyyətdən əvvəl 3 il əvvəl yaranmış və bugünə kimi inkişaf edən bir vəziyyətdir və Çində vəziyyət onu göstərmişdi ki, ABŞ dollarının rolu bir qlobal rezerv kimi təsirini hələ ki göstərməkdədir və iqtisadi, maliyyə çətinliklər qlobal müstəvidə onu göstərmişdi ki,
Bu ehtiyatların hiçbiri lazımı miqdarda deyil ki, dünyanın tələbatına cavab verə bilsin. Və global iqtisadi xəritənin strukturu enerji, yeni enerji mənbələrinin inkişaf etdirilməsi və istismar üçün yaxşı imkanlar yaradır. Hindistan o bu böhran zamanı bəzi global təchizat zəncirlərini Çindən gələn zəncirləri nəzərə alsaq, bu sayədə müəyyən infrastrukturun inkişaf etdirilməsinə nail ola bilmişdir və demoqrafik artımı nəzərə alsaq, sülhədə növbəti bir neçə 10 il ərzində Hindistanın amilini istisna etmək lazım deyil. Bir güclü oyunçu kimi. Geostrateji məsələlərə toxunsaq, Hindistan okeanı üzərindən uçan avia şirkətlərin fəaliyyətini xüsusilə qeyd etmək lazımdır. Bu sahədə olan şok dalğaların yaranması, bu sahədə olan təchizatın sabitliyinin azalması və istehlakçı səviyyəsində bərpa olunan enerji mənbələrinə tələbatın artmasını gözləmək olar. Və Hindistan böhrandan daha yaxşı çıxdı, nəinki ənəvi enerji istehlakçıları kimi. Türkiyəni götürək. Çox aydın bir məsələdir ki, Xəzər dənizində olan təbii qazın ora ixracatı böyük rol oynayır. Və şərqə qayıtmazdan öncə Cənubi Qafqaz ölkələri haqqında danışmaq istərdim. Avropa İttifaqı pandemiya ilə bağlı, mübarizə ilə bağlı müəyyən fond təsis etmişdi və bu təbii qazı bir amil kimi də nəzərə alır və yaşıl hidrogenin istehsalı amili xüsusi rol oynayır. Baxmayaraq ki, Avropa İttifaqı bunun üzərində hələ ki işləyir və bu növbəti bir neçə il ərzində keçid üçün çox yaxşı bir amil olacaq. Eyni zamanda Mərkəzi Aziyada koronavirus vəziyyəti daha da çətinləşdirmişdir. Ona görə ki, bu keçid zamanı nəql etməni daha da uçulaşdıra bilər. Trans-Xəzər boru kəmərləri yenə də beynəlxalq iqtisadi gündəlikdə yerini tapa biləcəkdir. Və bu sahədə boru kəmərlərinin tikintisini, eyni zamanda hər hansı bir kəşfiyyat və hasilat işlərini sual altına qoyur və çinləşdirir. Avropa İttifaqında olan bu vəziyyət onun daha çətindir. Ona görə ki, Avropa İttifaqı bərpa fonlarını xüsusilə də bu enerji sahəsində olan keçidə yönəltməyə qərar vermişdir. Və bu Mərkəzi Asiya Avropaya, Türkmənistandan Avropaya olan qaz Sibirdən olan qazdan daha ucuzdur. Türkmənistanın təbii qazından tutulan karbon Azərbaycana olan karbonla müqayisə olunandır. Azərbaycan öz karbonundan, karbon qazlarından öz petrokimyəvi sənayesində istifadə edə bilər və Türkmənistan bütün kompleks quru və dəniz boru kəmərləri şəbəkəsini Azərbaycanın boru kəməri şəbəkələrinə qoşa bilər. Eyni zamanda Türkmənistan sahili yalnız 200 kilometr Cənub Qafqaz sahilində yerləşir və onun ora qoşulması çox rahatdır. Hələ 90-cı illərin sonunda Bakı-Tiflis-Ceyhan boru kəmərinin inşası bir siqnal idi. Bundan başqa Türkmənistandan digər öz bu fəaliyyəti ilə digər Mərkəzi Asiya ölkələri Qazaxıstan və Özbəkistana
töhfə verə bilər. Bu, regionda olan ölkələrə öz gəlirlərinin, digər mənbələrdə olan gəlirlərinin də eyni zamanda siyasi muxtariyyətini təmin edə bilər. Türkmənistanın qazı Avropa üçün ən iqtisadi baxımından səhvəlidir. Mərkəz Asiyadan olan qaz daha ucuzdur və maya təbii qazla müqayisə olunan səviyyədədir. Və Türkmənistanda olan bu potensial tam açılmamışdı və istifadə olmuşdu. Eyni zamanda Rusiya Türkmənistanın qazının satın alınmasında və Çin bazarlarına idxal etməsində maraqlıdır. Və onu da nəzərə almalıyıq ki, müəyyən artıq boru kəmərləri sistemləri də mövcuddur və Türkmənistanın bu sahədə olan müxtəriyyətini digər ölkələrlə, Mərkəz Asiya ölkələrinə və Cənubi Qafqazda olan ölkələrlə müqayisədə artırmış olacaqdır. Eyni zamanda bu Trans-Xəzər boru kəməri region üçün bəlkə də ən vacib, önəmli layihəyə çevrilə bilən bir layihə olacaqdır. Təşəkkür edirəm. Çox sağ olun. İndi isə sual-cavab sesiyasına keçirik. Mən bir daha bütün şərifləri nümayəndələrimizə təşəkkürümüzü bildiririk. Bəli, cənab nazir, cənab baş katib, birinci növbədə sualları sizə verəcəyik, sonra ekspertlərə keçəcəyik. Cənab Nazir Şahbazov artıq bəzi alternativ enerji layihələri haqqında danışdı və strategiya ilə bağlı bir sual var idi. Eyni zamanda Azərbaycan digər regionların hansı potensiala malik olması ilə bağlı bəzi suallar var, amma düşünürəm ki, suallara üçüncü də cavab verdiniz. Bundan başqa İnformasiya agentliyi ilə bağlı məlumatlarına görə Azərbaycan 98% üzərinə götürdüyü öhdəlikləri yerinə yetirmişdi və öhdəliklərə gəldikdə bu OPEC Plus iclasında da səsləndirilmişdi və növbəti sual bəlkə də Energetika Nazirinə aid deyil, amma bu sual elektrik avtomobillərin, avtobusların istifadəsi ilə bağlıdır və bunun elektrik enerjisinin nəqliyyat üçün bir enerji mənbəyi kimi nə rol oynaya bilər, nə gözlənilir bu sahədə bir sual almışdıq. Yəni, cavab nazir, bəlkə bununla bağlı fikirləriniz oldu. Təşəkkür edirəm, cənab səfir. İlk öncə mən OPEC Plus çərçivəsində hasilatın azalmasına toxunmaq istərdim. Bəli, haqlısınız. Biz öhdəliyimizi 98% səviyyəsində may ayında yerinə yetirmişdik öhdəliyimizi və bu çox yüksək bir fəaliyyət göstəricisidir. Bu əlavə olaraq təxminən 2500 barel azaldılmasını növbəti ay ərzində planlaşdırırıq və bunu 2% ilə kompensasiya etməsini planlaşdırırıq və biz öz öhdəliyimizi yerinə yetiririk, ona sadiqik və Azərbaycan həmişə öz öhdəliklərini ciddi qəbul etmişdir. Xüsusilə də OPEC Plus bəyannaməsi sahəsində bu əməkdaşlıqdan irəli gələn öhdəliklərini həmişə ciddi qəbul etmişdir. Və əvvəl də öhdəliklər həmişə yerinə yetirilirdi artığına, amma bu vaxt çox tarixi və böyük
en büyük hasılatın azaldılmasıyla səciyyələnmişdi və OPEC Plus çərçivəsində Azərbaycan üzərinə düşən bu azalma həcmi əvvəllər üzərinə götürdüyü öhdəliklərdən çox idi. Əvvəl 164 min barel isə hasilatın azalması 2018-ci ilin oktyabr ayında bu 2 ay ərzində, may-iyun ayı ərzində və 3-cü ayda indi əlavə etdik. İyulu biz tam öhdəliyimizi yerinə yetiririk və bütün öhdəliklərimizi gələcəkdə də yerinə yetirəcək. Yəni OPEC Plus sazişindən irəliyə gələn bütün öhdəliklər nəzərdə tutulur və biz bu konkret vaxtda öz işimizi çox yaxşı yerinə yetiririk. Eyni zamanda may ayında başlayan proqramı yerinə yetiririk və bu proqram 2020-ci ilin 22-ci ilin üstürəm aprel ayına qədər davam edəcək. Birinci sual, bərpa olunan enerji mənbələrinin Azərbaycan regionlarında, alətlərində istifadəsi ilə bağlı idi. Mən külək parkı layihəmizi qeyd etmək istərdim. Bu iki pilot layihələrdən biridir. Bu layihə Azərbaycan əyalətlərinin birində, Xızı rayonunda nəzərdə tutulmuşdu və əlavə 3 layihə də əyalətlərdədir. Abşeron rayonu, Qaradağ rayonudur. Bunlar Abşeron yarımadasındadır və gələcəkdə auksiyonların təşkil olunması nəzərdə tutulub ki, bu yeni layihələrə biz daha çox özəl şirkətləri cəlb edə bilək, xüsusi layihələri 2010-cu ilə qədər yerinə yetirmişdik belə layihələri və o layihələrin bir hissəsi də əyalətlərdə idi və gələcəkdə də əyalətlərdə olacaqdır. Və mən düşünürəm ki, biz əyalətlərə daha çox diqqət yetirməliyik və bölgələrə daha çox diqqət yetirməliyik və bunu da edirik hal-hazırda. Və elektrik avtomobil nəqliyyat haqqında sual var idi. Bu sual tək energetika naziri üçün deyil. Bu sual bütün müxtəlif iqtisadiyyat sahələrini əhatə edir. Bu məsələ üzərində də işləyirik və əminəm ki, yaxın gələcəkdə daha yaxşı imkanlar yaranacaq bu sahənin inkişaf edilməsi üçün və Azərbaycanda elektrik nəqliyyat şəbəkəsinin yaradılması üçün çox gözəl imkanlar olacaqdır. Və eyni zamanda karbohidrogenlərdən sıxdırılmış təbii qaz mənbəyindən avtobuslar və digər nəqliyyat vasitələri üçün istifadə edirik. Bu, ətraf mühit üçün daha az zərərlidir və düşünürük ki, belə daha ətraf mühitə az zərbə vuran enerji mənbələrindən daha çox istifadə edəcəyik. Belə, çox sağ olun. Təşəkkür edirəm, cənab nazir. Gördüyümüz kimi digər öhdəliklər də var, öhdəlikləriniz var bildiyimizə görə, ona görə də təşəkkür edirik bizə bugün qoşulduğunuza görə. Və baş katibə də bir neçə sual var, çoxdur sual, sualların sayı, onları çalışacağım, qruplaşdırım ki, təkrarlılığa yol verilməsin, eyni zamanda sizin başqa öhdəlikləriniz də ola bilər. ABA Xəbərlər Agentliyinin sualıdır. Son OPEC Plus iclasını necə qiymətləndirə bilərsiniz? Onun nəticələrini necə qiymətləndirə bilərsiniz? Və bu sualdan çıxan digər bir sualdır. Mənə aid sualdır. Sizcə
OPEC Plus platforması genişlendirmek lazımdı mı? Onun genişlendirilmesiyle bağlı hansısa fikirleriniz var mı? Ve bununla bağlı növbəti sual. Global sahədə azalmalar nə dərəcədə gözlənilir? Çox sağ olun, cənab Səfir. Bəli, müəllim. Bəli. Datələri cənab Pərviz Şahbazov qeyd etdiyi kimi. Bəli, o iclaslar dönüş nöqtəsi idi. Bu pandemiyanın nəticəsi idi. Və birinci dəfə idi ki, neft bazarında, sənayedə ikili şok yaşanmışdı. Keçmişdə bu neft sikilləri idi, dövrləri idi və ən son sikil 2014-2016-cı illərdə olmuşdu. O əsasən təchizat şoku təsir göstərmişdi. Bu dəfə bu ikili bir şok idi. Burada həm təklif, həm tələbat təsir altına düşmüşdülər. Bu bazarda, həm bu sənaye sahəsində. Hər ikimiz şərhlərimizdə dediyimiz kimi birinci dəfə idi ki, biz gördük ki, bir ay ərzində 24 milyon gündəlik hasil edən regionda çox əhəmiyyətli dərəcədə hasilat düşmüşdü bir ay ərzində. Və cənab sədr, təxminən hər gün bu dünya 100 milyon barel neft istehsal edir və bu tələbat, istehlak get-gedə artmaqdadır. Və bir sənaye olaraq biz düşünməliyik. Bu sənaye sərmayə qoyuluşuna nə dərəcədə biz hazırıq və enerji mənbəyinin ən əsas mənbəyi olaraq onu dəstəkləməyə gələcəkdə nə dərəcədə hazırıq? Bu haqda düşünməli. Və COVID-19'un nəticələri kimi biz tələbatın əvvəllər görmədiyimiz səviyyəyə qədər düşməsini şahid olmuşduq və eyni zamanda biz bunun təklifdə də görmüşdük. Yəni OPEC və OPEC-dən kənar olan istehsalçılar tərəfindən təklifin azalmasını gördük. Və yerinə yetirdiyimiz, aprel ayında yerinə yetirdiyimiz iş dönüş nöqtəsi olmuşdu. Bütün əməkdaşlıq bəyannaməsinin üzv dövlətləri, Azərbaycan da burada daxildir. Bütün bu üzv dövlətlər hasilatın azalmasına qərar vermişdi və nöqtə 7 milyon barel gündə azalmaya qərar vermişdilər. Bu prezidentə olmayan bir qərar idi. Bu bir agentlik olaraq şuurlu bir qərar idi və buna əlavə olaraq mən sizinlə bir məsələlə də bölüşmək istəyirəm, hörmətli panel iştirakçıları. Bəzi körfəz üzvlərimiz hətta əlavə, könüllü olaraq əlavə azalmaları özlərinə götürmüşlər. Təxminən 1,2 milyon barel gündə əlavə olaraq. Və buna əlavə olaraq cənab nazir, yadınızdadırsa, aprel ayında olan tələbatı nəzərə alsaq, bu ölkələrin bəziləri, xüsusilə də körfəzdə olan ölkələr, o yüksək səviyyələrdən nail olduqları yüksək səviyyələrdən aşağı düşməli oldular ki, təklif səviyyəsinə cavab verə bilsinlər. Sazişdə olduğu kimi bu 2,7 milyon barel gündə idi bu səviyyə. Və buna əlavə olaraq biz onun şahidi olduq ki, könüllü olaraq
pazarın diktesiyle OPEC Plus'tan kenarda olan ülkeler tahminen 3,6 milyon barel günde olan tahsilat hasil eden regionda da azalmalar olmuştu ve riyazi hesaplamalar etsez görersiniz ki bu presidenti olmayan hem OPEC'te, OPEC Plus'ta ve global sanayide azalmalar olmuştu. Ve söhbet burada 72 milyon baril günde hasil eden regiondan danışırıq. Ve onu da yanınıza salmak isterdim, hörmətli panel iştirakçıları. Sazişimize uygun olarak biz üç ülkeye azad olma verdik. Onlar xüsusi vəziyyətdədirlər. Bu İran İslam Respublikasıdır, Venezuela'dır ve Libya'dır. Bunları biz azad etmişik bu tarihlerden. Eğer siz bu üç ülkeye birlikte baksanız, həcm baxımından onlar ne kadar azalıblar? Yani orada diğer meseleler var, onda onları burada müzakirə etmək lazımdır. Burada söhbət ümumilikdə 3 ölkədə 2,9 milyon barel gündə hasilat aparılır ve zərf arxası hesablamalara götürsək, gündə biz isə 20 milyon barel gündə veririk bununla. Bu vererek bunu təmin edərək bu virus nəticəsində tələbatda yaranmış bu aşağı düşməyə cavab verən bir tədbirdir. Və ümidvaram ki, sualınızın bir hissəsinə cavab oldu. İkinci suala keçdikdə bu sual bizim qeyri-OPEC ölkələrlə əməkdaşlığımızın ümumi strukturu haqqındadır. Bəli, 2016-cı ildə biz açıq şəkildə, çox səmimi olaraq OPEC'ten kenarda olan hasılatçılara, hasil eden ülkelere dedi ki, vəziyyət tam bizim elimizde değil ve balansın pozulmasına cevap vermek için sizin kömüğünüze ihtiyacımız var. Ve siz ortalığa çıktınız, Cənab Prezident İlham Əliyevin rehberliği altında bir lider olarak ictimaiyyət açıq şəkildə mesaj göndərərək qeyri OPEC ölkələrin bu təşəbbüsə qoşulmasını çağırdı və Cənab Prezident Əliyevin bu təşəbbüsünü çox yüksək qiymətləndirdi və bunun nəticəsində bütün məsləhətləşmələr bu 24 ölkənin bu bəyannaməni imzalamağa gətirib çıxartmışdı və bunun nəticəsində biz çox dəyərli birgə təcrübə nail olabilmiştik. Eyni zamanda biz bunun bu sazişin, bu bəyannaməsinin icrasına da birlikte monitoringi edirik ve adeten OPEC özü her bir ülkede monitoring yaparır ama bu defa bütün ülkeler bu monitoringi yapabilir ve bu pandemiye zamanı bu böhran neticesinde ülke baş ayak oldu ve bu ona gətirib çıxartdı ki, biz OPEC Plus'dan kənar hətta köməyə istiqamətləndik. Və ölkələrə müraciət etdik, ölkələrə müraciət etdik. Və mən düşünürəm ki, sizin təşkil etdiyiniz bu forum o baxımından çox yerinə düşən bir forumdur. Və biz burada onlara müzakirə edirik ki, gələcəkdə nə etməliyik, hansı strukturumuz olmalıdır bu fəaliyyətimizə. OPEC olarak Azerbaycan'ı OPEC'te görmeye çok şad olardı. Azerbaycan neft sanayisinin başlamıştılar. Neft sanayisinin inkişafı Pensilvanya'da yok, Bakı'da başlamıştı. Ona göre de bu bizim için çok büyük bir gurur megamı olardı. Ve Cenab-ı İlham Aleyhi ve teşekkürümüzü bildiği buna göre ve biz ve benim kardeşim Fevez Şabbasov da bilir. Ona da teşekkür bildiririm. Ve ümumi görüntüye baksak. Bəli. Bizlerdeki ki bizim çerçevemiz daha da geniş olsun. Bu əməkdaşlıq bəyannaməsi de 4 il işlerdi indi bu prezidenti olmayan bir böhrandır. Biz
OPEC'ten kenar, OPEC Plus kenarında olan ülkelerin koşulmasını görüyor. Yeni zamanda Kanada'da olan nazir danıştı ve görüştü onlarla ve gelen hafta Norveç'in, Kolombiya'nın nümayəndələri ilə, Latin Amerika'dan nümayəndələrlə görüşəcək. Yani bilinə de bizim elimiz daha da çok uzanır. Uzaqlara gedir, çatır. Yani, Zafer, ben düşünüyorum ki bu forum bize kömək edəcək ki, biz başa düşək, gələcəkdə hansı addımlar atmalıyıq. Və mənim dostum cənab Pərveş Abbasov getməyibsə, mən düşünürəm ki, bu onunla bağlı öz fikirlərini də söyləyə bilər. Və mən düşünürəm ki, o öz fikirlərlə bölüşə bilər ki, yəni nə düşünürlər bu məsələ ilə bağlı, nə düşünürsünüz, gələcək addımlar nə olmalıdır sizcə? Çox sağ olun, təşəkkür edirəm dəstəkləri. Buyurun, cənab nazir. Təşəkkür edirəm. İcazənizlə mən də elə ilkin sözlərimdə qeyd etdiyim kimi mən də OPEC Plus'u elə bir təsisat kimi görürəm ki, bu təsisatın effekti yalnız genişlənərək mümkün olacaqdır. Daha güclü olacaktı. OPEC ülkeleri, OPEC'in özü təxminən 28-29 baş katib de burdu. O beni düzeldir. Səhv etsəm 28-29 faizi yalnız əhatə edir. Yani beynəlxalq neft bazarının 28-29 faizini əhatə edir OPEC ülkeleri. Ve OPEC indi bu fəaliyyətiyle neft bazarının demək olar ki, yarısına qədər onun əhatə edilməsinə çata bilmişdi. 47-48 faizini 47-48 üstündən milyon baril gündə əhatə etmiş olmuşdu. Və onu da qeyd edim ki, yarısından da az olan hasilata nail olmaq elə də asan bir iş deyildi. Və bununla da neft bazarında vəziyyəti düzəldərək bunu yerinə yetirmək elə də asan bir iş olmamışdı. Bu neft bazarında olan tarazlaşdırma prosesi idi və bir neçə ay ərzində bu pandemiyanı yaşayırıq və gələcəkdə ola bilər daha fövqəal bir hallar olsun. Ona göre de biz bütün bu vəziyyətlərə hazır olmalıyıq, onlardan rahat çıxa bilməliyik, daha səmərəli olmalıyıq öz fəaliyyətimizdə. Və biz bunu etmək üçün biz genişlənməliyik, genişlənməlidir bu təsisat və mən düşünürəm ki, bu artıq bu vaxtın tələbidir. Və biz Azərbaycan olaraq bu ideyanı, bu fikri dəstəkləyirik və biz düşünürük ki, bu OPEC Plus platforması daha çox iştirakçı ölkələrin dəvət edilməsi üçün məqsədə uyğun bir platformadır yaxud da biz bunu başqa bir formaya qoya bilərik. Əməkdaşlığı başqa bir formada yarada bilərik. Form bu mənadan çox elə də vacib deyil. Onun məzmunu, məğzi daha vacibdir. Bəli, genişlənməliyik, birlikdə işləməliyik. Ona görə də yarab baş katib qeyd etdi kimi əlimizi digər ölkələrə uzatmaqla, onları əhatə etməklə biz genişlənirik. Bütün mövcud olan imkanlardan istifadə edirik və mən bu istiqaməti dəstəkləyirəm və düşünürəm ki, vaxt göstərəcək və OPEC Plus gələcəkdə genişləcəkdir və bizi daha da səmərəli edəcəkdir və bu fürsətdən bir daha istifadə edərək mən bütün iştirakçılara təşəkkürümü bildirirəm. Bu müzakirələrin təşkil edən tərəflərə təşəkkürümü bildirirəm və bizim sədrə
Benim dostuma Sefir Şefi ve teşekkür bildiririm buna göre. Teşekkür ederim size. Sağ olun. Çok sağ olun Cenab-ı Nazir. Çok sağ olun ki bizimle oldunuz. Çok sağ olun. Bütün fikirlerinizi değerlendiririk. İndiyse ben Cenab-ı Baş Katip'ten soruşmak isterdim. Hansa şerhleriniz kaldı. Ona göre ki siz de gitmelisiniz bilirim. Sonra sizden sonra biz diğer natiklerle devam edeceğiz. Teşekkür ederim. Cenab-ı Sefir Ferit, Cenab-ı Şahbazova koşulacağım ben. Yani o manadaki ben de ötekiler var mı? Terk etmeli olacağım sizi. Bəli. Çok yerine düşen bir forum oldu. Ve çok müteber görüş oldu. Çok maraqlı iştirakçıları dəvət etdiniz ve gelecek forumun gelecek iclaslarında da iştirak etmeye hazırım. Səbirsizliklə bunu gözləyirəm. Biz birlikdə işləyə bilərik və OPEC də sizə dəstək ola bilər ki, bu platformadan sizin bizə təqdim etdiyiniz bu platformadan necə daha səmərəli istifadə etmək olar. Və mən düşünürəm ki, bütün töhfələr burada vacib oldu. Çox üzr istəyirəm, amma bu forumun sonuna qədər, müzakirənin sonuna qədər qala bilməyəcəm sizinlə. Buna görə digər natiqlər qarşısında üzr istəyirəm. Çox sağ olun, yəni baş katib. Sizin tüm töhfələrinizə təşəkkürümüzü bildiririk, rəhbərliyinizə təşəkkürümüzü bildiririk və bir ölkə olaraq Azərbaycan bir neft tək hasilatçısı olan bir ölkənin nümayəndəsi kimi qeyd etmək istərdim ki, sizin o qərarınız, sizin rəhbərliyiniz Azərbaycanın iqtisadiyyatının da yönlendirilməsinə töhfə vermişdir. Təşəkkür edirik. İndi isə digər natiqlərə keçək. Suallar var. Hamısını oxuya bilmirəm. Həm də moderatorluğum yerinə yetirərək bunu çatdıra bilmirəm. Esmira xanıma, həmkarıma sözü verirəm ki, o suallara keçsin. Sual cavab sessiyasına. Çox söz gəlmişkən çox maraqlı sual aldım. O sualı vermək istərdim. Bu indiki cari vəziyyət kontekstində nə düşünürsünüz? Qlobal ictimaiyyət demərkəzləşdirilmiş, qeyri-mərkəzləşdirilmiş enerji sisteminin qurulması haqqında düşünməlidir mi? Sual gəlmişdi. Buyurun Esmira xanım. Sonra Bəxtiyar müəllimə, sonra Brenda'ya, sonra Robert'a verəcək sualı. Təşəkkür edirəm cənab Zəfir. Hamını salamlayıram. Bir verim sualı yoxsa tüm sualları verim hamıya, sonra hamı cavab verəcək, yoxsa necə? Bilirəm ki, bəzi konkret suallar da var, konkret insanlara. Konkret olanda onları natiqlərə ünvanlandırarsınız. Yaxşı. Onda mən birinci ümumi sualları verim, sonra konkret suallar. Bəzən siz ümumi suallara kim istəyir birinci enerji sistemi haqqında? Kim istəyir cavab verə bilər? Təşəkkür edirəm. Suala görə. Sağ olun, Esmer Hanım. Bekle. Bu sual. Əslində enerji sisteminə gəldikdə tam yani həm ölkə üçün, həm region üçün yani aid deyil düşünürəm bu. Mən düşünürəm ki daha konkret az asılı olan enerji sisteminden gitmelidir söhbət. Ümumi enerji bazarına baksanız, enerji bazarı yaşıl enerji, bərpa olan enerji, alternativ enerji mənbələri istiqamətinə gedir. Və enerji bazarının gələcəyi bugünlə müqayisə etsək fərqli olacaq. Burada vaxtdan asılıdır hər şey. Neftdə olan tələbat, tezigeci gələcək, ondan sonra tələbat aşağı düşəcək və
ve onda alternatif enerji olan daha yüksek tələbat olacaktır. Ve geri mərkəzləşdirilmiş enerji sistemine geldikdə bu her ülkenin sisteminden, ehtiyatlarından, bacarıqlarından, texnologiyaların el çatılımından asılıdır. Ona göre de ben düşünüyorum ki bu regiondan regiona, ülkeden ülkeye fark var. Yaxşı. Başka kim ne demek istiyor? Bir əlavə edim. Bu COVID'den irəli gələn bu çətinliklər onu göstərdi ki, yəni dövlətlər nə dərəcədə vacibdir qərarlar verilməsində. Bu ümumi maraq, sərhədləri aşmaq və bu dövlətlərdən yuxarı duran təsisatların rolu və s. özünü göstərə bilmişdi və buna baxmayaraq həm Avropa İttifaqında maraqlısı oldu ki, o sərhədlər qayıtdı və kənarda da diğer ölkələrdə də bu qayıtdı. Və ABŞ'ın hətta öz sərhədlərini daha ciddi nəzarət altına saxlanması məsələsini ortalığa çıxdı. Yaxud da hansı dövlətlər tibbi təminatları verəcəkdi sualı ortalığa çıxdı. Eyni zamanda ticarətin globallaşdırılması məsələsi ortalığa çıxdı. Gələcək pandemiyaya qarşı. Yaxud da maye təbii qazların nəql olunması limandan limana məsələsi aktuallaşa bilər pandemiya zamanı. Və bu ona görə də mən düşünürəm ki, təbiyyətə daha çox dövlətlərin doğrudan da bu sahədə funksiyalarını yerinə yetirmələrinin nə dərəcədə önəmli olmasını daha çox geniş ictimaiyyət anlayacaq və qəbul edəcəkdir. Mən düşünürəm ki, burada söhbət bu kimə aiddir ola bilər. Məsələn, yeni texnologiyaların yaradılması qeyri mərkəzləşdirilmişdir. Ona görə ki, bu mərkəzləşdirilə bilməz öz tərtibatına görə. Bundan başqa, böhranın formalaşdırılmasından burada söhbət gedir. Eyni zamanda maye təbii qaz sahəsində də görürük ki, global bazar artıq bir neçə son 10 il ərzində getkədə inkişaf edir, artmaqdadır. Təbii ki, müxtəlif regionlarda müxtəlif sürətlə bu inkişaf edir. Amma yenə də investisiya qoyuluşu ilə bağlı olan qərarlar mən düşünürəm ki, bəzi hallarda artıq müəyyən iqtisadi təhlillər nəticəsində verilə bilər. Bəzi ölkələrdə bu məsələ daha da aktuallaşmışdır. Və bu qərarlar eyni zamanda özəl sektorda verilir. Sektorda da verilir. Və ona görə də bu qeyri-mərkəzləşdirmə prosesidir. Və enerji istehsalı ilə bağlı olan qərarlar, transformasiya qərarları və s. Və mən ona inanıram ki, yenə də bu digər məqsədin kimə aid olması nan asılıdır. Amma enerji rəisində bu sahə daha qeyri mərkəzləşdirilmiş bir formaya düşmüşdü artıq. Əvvəlki mərkəzləşdirilmiş halda olduğu ilə müqayisədə daha qeyri mərkəzləşdirilmişdir. Cəb Şafir sual gəlir. Xəzər dənizində enerji sahəsində regional dəyişikliklər nə olacaq COVID-19'dan sonra? Mənə gəlir ki, son 6 ay ərzində Xəzər dənizi enerji sahəsində baş vermiş o dəyişikliklər əsasən Türk qaz bazarına təsir göstərir. Birinci səviyyə bu qaz təsisatçılarının tərkibidir. Bu ağır İran və Rusiyadan olan idxallardan İrana sıfır idxallara qədərdir və Rusiyadan idxal davam edir. Azərbaycan ən böyük təchizatçı idi və maye təbii qaz başdan. Və buna rəğmən Türkiyə təbii qaz idxalını tam dəyişə bilər və daha etibarlı mənbələrə üz tuta bilər və mən düşünürəm ki, ABŞ-ın ən böyük maye təbii qaz təchizatçı bazarlarını tuta bilər və eyni zamanda bu TANAP və Cənub qaz dəhlizi
davamlı şəkildə istifadə edə bilər. Ona görə gördüyünüz kimi sahədə olan dəyişikliklər yol siyasi dəyişikliklərdir və Türkiyədə təsir göstərir və eyni zamanda Naxçıvan Türkiyə ilə bağlayan da böyük Türkiyə infrastrukturuna boru kəmərinin qoşulması, BOTAŞ infrastrukturuna qoşulması, Cənubi qaz boru kəmərinin qoşulması ən böyük dəyişikliklərdir. Birincisi, enerji təhlükəsizliyini artıracaqdır. Naxçıvan regionunun bu enerji təhlükəsizliyini artıracaqdır və bu cənubdan olan təchizatdan asılı vəziyyətdə qalmasın. Eyni zamanda bu Türkiyənin cənubi şərq sahəsində də Azərbaycandan gələn o təbii qazdan asılılığın azalacaqdır. Digər variantlar ona verəcəkdir. Ona görə də bu çox önəmli məqamdır və Böyük Britaniya, böyük üstrəm Avropa Birliyində və bu regionda olan qaz, təbii qaz sahəsində eyni zamanda ABŞ-ın maya təbii qaz ixracatı baxımından Cənubi Qafqaz boru kəməri vasitəsilə, yəni Cənub qaz dəhlizində olan qaz təchizatları baxımından böyük dəyişikliklər gözlənilirdi. Cənab Aslan Bəyli info agentliyi sual verir. Sizin qeyd etdiyiniz, yerinə yetirdiyiniz, bütün yerinə yetirdiyi layihələrdə müəyyən ləngimələr gözlənilirmi? Çox sağ olun. Əsmərə xanım, reportinin Xəbərlər Agentliyinə də təşəkkür edirəm və öz təqdimatında regionda olan layihələr haqqında danışdım və həmkarımla bağlı dediklərə bağlı bəzi Xəbərlər Agentliyi artıq məqalə yazmışdı və dərc etmişdi. Orada bütün çıxışımdan yalnız o negativ bir məqamı başlıq kimi vermişdi. Buna görə təşəkkür edirəm. Bəli, onlar öz işlərini yaxşı bilir. S platformasında adlı başlıq belə gedir. S platformasının tikintisi COVID-ə görə gecikdirilmişdi. Təşəkkür edirəm o jurnalistlərə buna görə. Bəlkə izah etdilər. İstənilən platformanın tikintisi, istənilən enerji layihəsinin tikintisi gecikə bilər. İstəyirlər ki, siz daha çox vaxta düşünəsiniz. Çox düşünməyin vaxta. Adətən mən yəni açıqdan başlayıram. Hasilat gedir. Net hasil olunur. Biz Azərbaycan hökumətinin APEC Plus ilə bağlı olan üzərinə götürdüyü öhdəlikləri bölüşmüşdük. May-yun aylarında və il ərzində də biz bu öhdəlikləri yerinə yetirəcək və amma açığı da gözlənilənlən fərqli olmamalıdır və ACE platformasına gəldikdə qrafik dəyişə bilər qabağa arxaya, amma yəni tikinti qrafiki dəyişə bilər, amma birinci neft necə var idisə elə də gözlənilir. Şabaq asrına gəldikdə kəşfiyyat quyusu qazılır və bu pandemiya dövründə olmuşdu. Əsasən burada çətinlik, logistik çətinliyidir. Bu işçilərin ora çatdırılması, avadanlığın ora çatdı, təchiz edilməsi, silədə hava məkanı bağlı olan vaxtda müəyyən məhdudiyyətlərin olması vaxtında çətinlikdir. Amma buna baxmayaraq Şafak Asimanda bu yataqda kəşfiyyat quyusunun qazılmasını davam etdirdik və buna görə qürur hissi keçiririk. Və düşünürük ki, bu ilin sonuna qədər bu quyu qazılıb tamamlanacaqdır. D30 bu da çox digər bir uğurlu bir layihədir. Seismika bitmişdi. Bu böyük bir sahədir. Bu böyük bir sahədir. Harada ki, biz seismik aparmışdıq. Son 20-30 il Xəzər dənizində fəaliyyətimiz nəzərə alsaq, məlumatların, verilənlərin yığılması, toplanması başa çatmışdı. İndi isə bu verilənlərin, məlumatların üstündə olan superkompüter vasitəsi ilə interpretasiyası aparılır. Bundan başqa Dayaz Sular Abşeron layihəsi də qrafika uyğun yerinə yetirilir. Biz qazma başqasının yenilənməsini gözləyirik. Bu da normal bir prosesdir. Beləliklə, əgər biz yəni layihələri götürsək, yəni Xəzər dənizində yerinə yetirdiyimiz
layihələrə götürsə, yəni bizə etimad göstərilən layihələrə götürsə, hamısı qrafik üzrə gedir. Və yeganə itkincisinə təsir göstərən göstərilmiş layihə bunu da rəqəmləyər. Bu Türkiyədə olan bir layihədir. Bu layihələ bağlı ilin sonuna qədər tutulmuş yekun maliyyə qərarı gələn ilin əvvəlinə salınmışdır. Və Azərbaycanda upstream biznesində, Xəzər dəniz hövzəsində bu olan bütün layihələr hamısı qrafika uyğun yerinə yetirilir və Azərbaycan hökumətinin ən böyük dəstəyinə görə təşəkkür bildirmək istərdim. Ona görə ki, hökumətin güclü dəstəyi olmasa bu əməliyyatları yerinə yetirmək mümkün deyil. Bundan başqa əməliyyatlarımızın çünki qabaqlayıcı tədbirlərin görülməsi mümkün olmazdı və bu 3 ay ərzində bizim platformamızda hələ bir dənə də pozitiv COVID-19 halı olmamışdır. Açıq Şah dənizdə 8 platformamız işləyir, 3 qazma vışqaları işləyir Xəzər dənizdə. Biz burada minlərlə işlərdən danışırıq. Onlar hər dəfə sahilə, dənizə ötürülür və 2 həftəlik ismini növbəni biz 4 həftəlik növbəyə çevirdik. Bu doğrudan da qəhrəmanı bir işdir. 4 həftə dənizdə qalmaq, bütün neft işçilərinin, ofis işçilərinin böyük qəhrəmancasına gördüyü işdir, hökumətin böyük dəstəyidir və bunun nəticəsində bizim əməliyyatlarımız COVID-19 heç bir təsir göstərməmişdi, toxunmamışdı və biz layihələrimizi həmişə olduğu kimi biznesimizi yerinə yetiririk. Təşəkkür edirəm, cənab Aslan bəyli. Son bir sualım var cənab Katlərə. Sonra Şəfiyevə verəcəyi sözü son sözlərə görə, sözlər üçün. Bu epidemiyanın çox çətin vaxtlarında dünyanın müxtəlif yerlərində məsələn Çini götürək, istehsalat sektoru yenidən start alır. Bundan başqa Avropa İttifaqında bu sektora olan tələbat azalır. Sizcə bu mütənasiblik gələcəkdə necə dəyişəcəkdir? Əgər yəni Asiya nöqtəyi nəzərindən fikir söyləsəz. Belə fikir söyləyərdim ki, mən inanıram ki, bu fenomenə diqqət yetirmək lazımdır. Yəni, bu təchizat zənciri necə dəyişəcək? Çində Çinin istehsalat sahəsinə cəlb etdiyi məsrəflər artmışdı, sərmayə qovuşu artmışdı. Biz bilirik, bu ölkədə bu həcmlər artmışdı, artım var bu sahədə və mən inanıram ki, bunun səbəblərindən biri odur ki, Avropa İttifaqı və Almaniya yavaş-yavaş yaşıl hidrogenə üstünlük verir. Merkel də demişdi, bəli, siz bunu yaxşı bilirsiniz, bizim marağımız hardadır və Çin artıq bir neçə ildir ki, bu sahədə rəqabət edir və Asiya bazarları müqavilə predmeti olan texnologiyalardan istifadə edirlər. Almanya tərəfi də bunu qeyd etdi və Çin tərəfinə bunu bir şərtdə kimi qoymuşdular. Hidrogen əsaslı texnologiyaların inkişaf etdirilməsini bir tələb kimi qoymuşdular, şərt kimi. Paris sazişindən irəli gələn öhdəliklər xüsusilə aktuallaşır və yəni bu sənayedə daha çox industrial strategiyadan söhbət gedir. Ümidvaram ki, yəni sualı tam anladım və cavab verə bildim. Və yəni yenə də suala cavab olaraq bir daha demək istərdim ki, fundamental, əsaslı bir fenomen odur ki,
Söz gelmişken bu mesela benim elmi işlerimde de var. Açıklanıp geniş şekilde düşünürüm ki növbəti 5 il ərzində çox güclü siyasi problemler gözlənir. Çin'de toqquşmalar olacaq, düşünürüm siyasi toqquşmalar ve eyni zamanda Çin'e olan o inamı aşağı sala bilmişdi bu dövr ve Covid-19 ayları ərzində xüsusilə bu aktuallaşdı bu məsələ ve düşünürüm ki oradaki istehsalçılar başka yerlere bakırlar indi. Ve ona göre de bu global teçhizat zincirine müəyyən değişiklikler getirə bilər. Ve ben düşünürüm ki Çin oyunu uduzdu. Bu onlara karşı işledi. Hindistan mesela daha yaxşı mövqedədir. Növbəti 15 il, 50 il ərzində Hindistana üz tutmaq olar. Növbəti 15 il ərzində. Və biliyorum ki, sualı veren insana qane edə bildim. Əgər qane etmədimsə, yenə də çalışıb bu suala belki daha geniş de cevap vermeye olardı ama yine de ha, sual benim miydi? Ona göre narahat olmayın. Sualın müellifi benim. Benim için çok maraklıydı sadece olarak. Çok sağ olun. Bütün natiklere teşekkür bildirim. Doktor Şafii ve son yekün sözlere göre söz veririm. Teşekkür ederim bütün natiklere ve yekunlaştım. Yekunlaşana kadar bir sualım da var. Biz bu webinarımızı ənənəvi enerji mənbələri ətrafında baş katibin iştirakı ilə təşkil edəndə biz yeni məsələləri artıq ağlımızda saxlamışdıq. Bu elektrik nəqliyyat, yaşıl iqtisadiyyat, enerji vesaire. Mən düşünürəm ki, siz dediniz deyəsən. Biz ənənəvi mənbələri tam tükənilməliyik ki, sonra alternativ mənbələrinə gedək. Siz dediniz deyəsən. Amma bilmirəm, yenə də mən indi enerji məsələlərində bu səpkidə mən bir ekspert deyiləm. Amma bu elektrik nəqliyyat, avtomobillər, avtobuslar vesaire baxımından ve bu Covid-19 bizi online biznesə, elektrik biznesə getirip çıxartıb, onu aktuallaşdırdı. Ona göre de böyle sual yaranır. Biz elektrik avtomobiller olsa belə onların o bataryaları, akumulyatorları da yeniden şarj almalıdır. Ve bu da enerji sənayeye müəyyən yük koymuş olacaktı. Ama yine de Covid-19'dan sonra ümidvaram ki her şey normala qayıdacaq, yeni normala qayıdacaq. Ama siz ne düşünürsünüz? Bu alternatif bərpa olan enerji mənbələri ve təbii enerji mənbələri arasında bu mütənasibliyi necə görürsünüz? Teşekkür ederim. Siz enerji, transformasiya, keçid, OPEC'in sonu kimi mülahizələrdir. Sadece o mülahizələrdir, şuarlardır. Yani düşünür ki, çok lenk tedbir görür. Onun tədbirləri effekt vermir vesaire, 1%, 2% yalnız təsir vesaire. Ama yine de bilirsiniz, biz neye bakmalıyız? Ki daha çok bərpa olan enerji mənbələrdən istifadə edək, daha çok təbiyyətə zərər az vuran mənbələrdən istifadə etməliyik, elektrik avtomobillər, nəqliyyat vesaire. Yani ki siz bərpa olunan enerji olmayanlar hamısı da yaşıl enerji deməkdir. Yani global enerjinin çok yüksek çirkləndirici effekti var. Bu bio
yanacaklardı, eyni zamanda tulantlardan istifadə olunan enerji, yani onların da tulantları var. Ve biz nəqliyyatda vesaire, yani istifadə olunan ve çıxarılan yerden minerallardan istifadə olunduqda, hətta elektrik avtomobillər üçün istehsal olunan bu bataryalar vesaire, xüsusilə də Hindistanda, Çində, məsələn, o mədənlər, bu kömür mədənləridir vesaire, minerallar mədənləridir vesaire. Yəni bunu da unutmaya. Xəzər dənizinə gəldik, Azərbaycanı götürək. Burada əsas iki məsələ var. Burada enerji mənbələrinin istehlakına investisiya qoyuluşu etmək lazım deyil. Yaxud da məsələn, deyək ki, günəş enerjisini, günəş turbinlərini, külək turbinlərini qoymaq, panellərini qoymaq bu işi qabağa aparmayacaq. Enerji, bərpa olunan enerji mənbələrinin istehlakını artıraraq, digər enerji mənbələrinin istehlakını azaldaraq bu müəyyən atmış olmuş olacaqsınız. Yəni Çini götürək. Yəni elmi nöqteyi nəzərdən bütün əslimizi götürək. Makindo dediği kimi, baş katib kimi 19-cu əsrin Bakı, 21-ci əsrin Bakısı kimi olmalıdır. 20-ci əsrin Bakısı kimi enerji sahəsində. Yəni xərclərin hesablanması nöqtədə. Yəni alternativ enerji mənbələrinin istehsalının, yəni təbii qaz istehsalı onlarla müqayisədə aşağı səviyyədə saxlamaqla və bu yeni strategiya kimi ola bilər və bu daha çox qazı daha aşağı dəyərlə sataraq, dəyərini artıraraq və daxildə müəyyən istehlakı təmin edərək bu sahədə elm tədqiqatları inkişaf etdirməklə təmin etmək olar. Təşəkkür edirəm. Bütün iştirakçılara təşəkkürümü bildirirəm. Mən düşünürəm ki, bu çox yaxşı müzakirə oldu və son şərhi də qeyd edim. Baş katib də dedi, siz də dediniz ki, Azərbaycanda birinci dəfə enerji, yəni neft sənayesi 19-cu əsrdə yaranmışdı və ümidvarıq ki, 21-ci əsrdə də Azərbaycan yenə də bu enerji sahəsində bir lider olaraq inkişaf edəcək. Elm sahəsində inkişaf edəcək və cənab prezident də qeyd etmişdi ki, biz post neft dövründə yaşayırıq və Azərbaycan öz iqtisadiyyatını şahələndirəcəkdir və mən nəyə görə bu sualı verdim sizə? Yani hamı da deyir, alternativ enerji mənbələri və s. Amma düşünürəm ki, bu məsələdə ehtiyatla ağıllı yanaşmaq lazımdır, ağıllı yanaşmadan istifadə etmək lazımdır və investisiya qoyuluşumuzu daha ehtiyatla etməliyik. Hamınıza təşəkkürümü bildirirəm. Və mən OPEC-in katibliyinə də təşəkkürümü bildirirəm. Dəstəklərinizə görə, tərəfdaşlığınıza görə təşəkkürümü bildirirəm və ümidvaram ki, bu mövzu və oxşar mövzular, yəni bizim Beynəlxalq Münasibətlər Təhlili Mərkəzin ortalığa qoyacağı digər mövzular da gələcək vebinarlara çevriləcəkdir, konferanslara çevriləcəkdir. Mən biraz köhnə üslubluyam bəlkə. Online dərslərdən xoşum gəlir. Amma buna baxmayaraq ənənəvi görüşlərə daha çox üstünlük verirəm ki, üz-üzə görüşək, birlikdə çay içək, kofe içək, danışaq, söhbət eləyək. Bu bütün şəbəkələşmə görüşlərdən xoşum gəlir. Ümidvaram ki, bu böhran çox tez bitəcəkdir və gələcəkdə hamımızla Bakıda, Azərbaycanda görüşəcəyik, bəlkə Viyana'da, bəlkə Körfəz ölkələrində, Kanada'da, Vaşinqtonda görüşəcək. İnşallah belə də olacaqdır. Təşəkkür edirəm hamınıza. Çox sağ olun. İştirakınızı yüksək qiymətləndiririk hamıya, bizə qulaq asanlara. Təşəkkür bildirirəm. Təşəkkür edirik. Çox sağ olun. Çox sağ olun. Çox sağ olun, cənab Səfir Şəfiyev. Təşəkkür edirik. Çox sağ olun. Çox sağ olun. Hamınıza təşəkkür bildirirəm. Sağ olun. Vesmir Ay xanım moderator.